subtropik zonada yetişən ekzotik meyvədir. Xeyirli və ziyanlı xüsusiyyətləri onun tərkib hissəsindən asılıdır. Az kalorili meyvə olduğuna baxmayaraq, təxmini olaraq 100 qramında 50 kalori var. Bu meyvəni çox yedikdə yodun normasının həddən artıq orqanizmə çoxalmasına gətirib çıxara bilər. Bu meyvə təbii yodun mənbəyidir. Bu element qalxanvari vəzin disfunksiyası halında ona daha yaxşı təsir göstərir. Dəmirin fexanın tərkibində su ilə qarışıq olması orqanizm tərəfindən çox yaxşı mənimsənilir. Fexanın mineral tərkibi də çox zəngindir. Kalium, magnezium, dəmir, fosfor və sink elementləri ilə zəngin olan bu meyvə orqanizm üçün vacib olan mikroelementlər mənbəyidir. Vitaminlərə gəldikdə bu meyvədə insan orqanizmi üçün lazım olan bütün vitaminlər toplanmışdır. Xüsusilə C vitamini qeyd edildiyindən bu meyvə qrip epidemiyası zamanı yaxşı köməkçi vasitədir. Bu məhsulla immun sistemini möhkəmləndirmək mümkündür. Meyvənin ətinin tərkibində pektin var. O isə yüngül qarın işlətmə effektinə malikdir, yəni qəbizliyi aradan qaldırır. Bu meyvənin həzm sisteminə də xoş təsir etməsindən xəbər verir. Qabığında isə aşılayıcı maddələr var. Onu qurudub, əzilmiş halda qarın işləməsi zamanı yeməkdən əvvəl yarım stəkan içmək lazımdır. Bir xörək qaşıq qurudulmuş və əzilmiş feyxoya qabığına bir stəkan qaynar su əlavə edilir. Meyvənin qabığı katexin və antosian antioksidantlar ilə zəngindir. Onların orqanizmin canlanmasına səbəb olmaqla bərabər, yeni əmələ gəlmiş şişlərin profilaktikası üçün yaxşı vasitə sayılır. Belə ki, feyxanın qabığı təmizlənmədən yeməyin xeyri çoxdur. Tərkibində efir yağları, dəmir və vitaminlərin olması depressiya, əzginlik və güc azlığı kimi hallar üçün çox əvəzedilməz vasitədir. Feyxua həmçinin qastrit, ateroskleroz, anemiya və vitamin çatışmazlığı hallarında da kömək edə bilir. Kimlərə qətiyyən yemək olmaz? Tərkibində yod çox olduğundan hipertiroidozu olan insanlar üçün, yəni qalxanvari vəzin funksiyası yüksək olanlara çox təhlükəli ola bilər. Qalxanvari vəzin hiperfunksiyasını ağırlaşmaması üçün feyxodan ümumiyyətlə imtina etmək məsləhətdir. Yod normadan çox olduqda yüksək sinir gərginliyi, yorğunluq, ürək döymə və dəyişən hərarət kimi hallara rast gəlmək olar. Bu məhsul həmçinin şəkər xəstəliyi üçün də əks göstərişdir. Buna səbəb meyvənin tərkibində saxarozanın çox olmasıdır. Tərkibində pektinin yüksək miqdarda olması bu xüsusiyyəti tarazlaya bilməsi kimi fikirlərin olmasına baxmayaraq həkimlə məsləhətləşmək daha yaxşı olardı. Nəzərə almaq lazımdır ki, feyxua allergik reaksiyalarda səbəb ola bilər. Dostlar, sonda videomuzu bəyənib paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.